verdim mentalitetimizə uyğun olaraq. Ay qız, qız uşaq ağır olmalıdır, mentalitetimizə uyğun olaraq. Bəs oğlanlar yüngül olmalıdır? Yox, oğlanlar da ağır olmalıdır. O qədər ağır olmalıdır ki, evdə ailədə onun sözü keçsin. Ailədə niyə kişinin sözü keçir ki? Çünki bizim mentalitetimiz belədir. Mentalitet nədir? Bilmirəm, gəl cəmaatdan soruşaq. Sizcə mentalitet nədir? Mentalitet toplumun, cəmiyyətin ortaq inandığı düşüncədir. Çətin sual verdiniz də. Millətin psixologiyası müəyyən şeylər tarixdən gələ bilər, müəyyən şeylər bəlkə dindən gələ bilər. Və bunlar hamısı belə də mentalitet qurur. Əslində mentalitetimiz eynidir, insanlarımız fərqlidir. Milli adətlər var, ona mentalitet deyirlər. Kişi sözüdə yəqin ki, mən elə başa düşdüm. Mentalitetimizin ən yaxşı xüsusiyyətləri hansılardır? Ən yaxşı xüsusiyyət, əgər mentalitet sayılırsa, o zaman qonaqpərvərlik məncə. Sadə olmaq, bir-birinə xoş sözlər demək. Bir şey ağlıma gəlmir arada. Deyə bilmərəm. Qəbul eləmədiyim şeylər yeri zibilləməkdir, bura çemişka töyməkdir. Bunlar bizim üçün deyil. Babalarımızda olan, nələrimizdə olan mentalitet bugünkü mentalitet deyil. Biz elə bilərik ki, indi insanların özünə aparması həmin o dədə-babadan gəlir. Nə bir cəhəti yoxdur, deməli ki. Sizcə ailədə kimin sözü keçməlidir? Qadının yoxsa kişinin? Kişinin sözü də keçir, baxır, indi qadının sözü də keçməlidir. İndi orada ortaq məxrəcə gəlməlidir, hər kişinin sözü keçməlidir. Kişinin. Bərabər hüquqlu sayılır, ancaq bizim Azərbaycan mentalitetimizə görə kişinin sözü etkin olur. Hər iki tərəf. Evin bir dənə kişisi var, onun da sözü keçməlidir. Kişinin sözü keçməlidir, qadının sözünü baxırlardır. Bərabər hüquqludurlar da belə. Amma nəticə etibarilə yerə kişinin sözü. Yerə kişinin sözü, kişi ailənin başçısıdır. Qızların axşam evə gec gəlməsi də nasibətiniz necədir, necə baxırsınız? Belə də, yəqin işdə gücdə olurlar da, yəqin ki. Baxır, hansı niyyətlə gec gəlirlər? Onun vəziyyətindən asılıdır, əgər vəziyyəti yaxşıdırsa, başa düşmək olar ona. İctimai qanaq deyilən yerlər var, müəyyən barlardır, müəyyən yerlərdir ki, o qızın oraya getmək düzgün deyil də. Baxır, şəraitdə də hardan gəlir? Elə belə gec gəlməyib, o yaraşmayan. Bizim elə mentalitetimizə yaraşmayan bir məsələdir. Evə gec gələn, gecə yarısı gələn oğlandırsa? Oğlan üçün problem yoxdur, hər vaxt istədiyi vaxt gələ bilər. Mənim yoldaşım evə gec-gec gələrdi. Çünki onun işi elə işi idi ki, mən bilirdim ki, o işdədir. Evdə yeməyi kim bişirməlidir? Qadın. Kişi köməkliyi eləyə bilməz? Eləyən, tas baxır da harada. Əlbəttə, qadın bişirməlidir. Xanım bişirməlidir. Əgər mənim yoldaşım evdə yoxdursa və yaxud da rüsəm xəstədirsə, mənim uşaqlarım, valla mən durum yeməyə də pişirirəm, evi də süpürərəm. Ata da kömək eləməlidir, oğul da kömək eləməlidir, bacı da qardır, hamısı kömək eləməlidir. Kişi qazanıb gətirməlidir, arvad da evdə Allah verindən pişirib, düşürüb, uşağına baxmalıdır. Mentalitetin formalaşması xalqın keçdiyi həyat yolundan, ictimai tarixi hadisələrdən, həmən xalqa məxsus olan etnogenetik xüsusiyyətlərindən, milli şuur və milli ləyaqətlərindən, ləyaqət hissindən asılıdır. İnsanlar hansı mühitdə yaşayırlarsa, o mühitə uyğun düşüncə tərzi formalaşdırılır. Mentalitet yalnız düşüncə tərzi, əxlaqi keyfiyyətlər deyil. Evdə uşağa kim baxmalıdır, ana yoxsa ata? Ana. Yəni, uşaq gərək hər iki tərəfdən tərbiyə görsün. Atanın belə düzləsə vaxtı olur, mənə əsasən də ana baxır. Kişinin nəşi qalıbdır uşağa baxmağa. Baxar, yoldaşına kömək eləyər, bu başqa şeydir. Bir dəfə sırf evin kişisi uşağa baxsın. Mən şəxsən ona pis baxıram. Evə pulu kim gətirməlidir? Kişi. Hər ikisi, ailə, başçılar, ata da, ana da qazanırsa pulu, çox gözəldir. Birincisi, kişi qazanmalıdır, ana evdə qadın olmalıdır, ana işləyirsə, ana da qazanmalıdır, oğul 18 yaşından yuxarısı da o da qazanıb gətirə bilər. Mentalitet hər bir xalqın özünə məxsus, özünə tanıdım formasıdır ki, yəni bu xalqın dünyada bu mentalitetlə, bu mədəniyyətlə, bu əxlaqla, belə deyək də, cəmiyyətdə davranışı, digər xalqlara, digər millətlərə münasibəti, özümüzü, kimliyimizi unutmamaq şərti ilə təbii ki, müasir elmi, texniki tərəqqi nailiyyətlərindən və müasir dünyanın nailiyyətlərindən biz istifadə etməliyik. Sadəcə qeyd etdiyimiz kimi şüurlu şəkildə bunları biz özümüzə aşılamalıyıq. Gəlirsən, tez gəl də gecikirik. Mən hazır. Bu nədir?
Mentalitet məni bu dünyanın mənfi təsirlərindən qoruyur. Həm də hərəkət eləməyə qoymur. Hə, bəzən mentalitet irəli getməyə mani olur. Elə isə bizə mani olan hissələrdən imtina eləyək. Əsas olanı saxlayaq. Düz deyirsən. Həyat hərəkətdir, inkişaf eləməkdir. Qoy bizim mentalitetimiz bu deviz olsun. İşgüzar Fidan, Nazənin və Rüfət.